İnna Allah ve melaiketehu yusalluna alen nebi. Ya eyyühellezine amenu sallu aleyhi ve sellimu teslima. Aziz ve değerli Müslümanlar, Uca Allah Subhanahu Teala Kur'an-ı Kerim'de buyurur ki, hakikaten de Allah ve onun melekleri Peygamber'e salam deyirlər. Ey iman getirenler, siz de Allah'ın Resuluna salavat ve gerçek bir şekilde salam getirin. Peygamberimiz sallallahu aleyhi ve sellem isə bu xüsusda olan bir çox hadislerin birinde belə buyurur. Mən salli aleyhi salatan sallallahu aleyhi aşran. Kim mənə bir salavat getirirsə, Allah da ona 10 salavat getirir. Yəni kim Peygamber sallallahu aleyhi ve selleme dua edersə, hansı ki az öncə deyəcəyik, Allah Ta'ala da onu öz dərgahında öyüb tərifləyərək ona salavat, xeyir dua getirir. Öz mələklərin yanında, o uca məqamda. Və beləcə bu günlərdə cümə günüdür. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki, Əksiru aleyyə salata yevməl cümu'ati və leylətəhə. Cümə günü və onun axşamı mənə salavatı çoxaldın. Mən salli aleyyə salatan sallallahu aleyhi aşra. Kim mənə bir salavat gətirərsə, Allah da ona 10 salavat gətirər. Bəli, bu günlərdə gələk biz salavatı çoxaldıq. Salavat insanın dilində olan ən gözəl dua və ən gözəl zikirlərdəndir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bütün həyatın biz ümməti için sərf eləyib və qiyamət gündə Allah dərgahında başını səcdəyə qoyub ya ümməti ümməti deyəcəkdir, Allaha dua edərək, çağırış edərək ümmətinə şəfayət edəcəkdir. Beləcə buyurur ki, Allah Ta'ala لَقَدْ جَاءَكُمْ رَسُولٌ مِنْ أَنْفُسِكُمْ عَزِيزٌ عَلَيْهِمَا عَنِتُّمْ حَرِيسٌ عَلَيْكُمْ بِالْمُؤْمِنِينَ رَؤُوفٌ رَحِيمٌ. Artıq Allah Ta'ala sizin içinizdən sizə elə bir elçi göndərmişdir ki, sizin inatkarlıq etməyiniz ona ağır gəlir. O sizə qarşı çox hərisdir, yəni sizin xeyriniz için çox hərisdir və müminlərə qarşı rəhəmlidir və şəfqətlidir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm başqa bir hədisdə buyurur ki, mənim də sizin misalınız bir tonqal qalayan kişinin misalı kimidir ki, o kişi tonqalı alışdırır və sonra cücülər, həşəratlar, kəpənəklər isə oda tərəf gedir və o isə kəpənəkləri qoymur oda tərəf gedib yanmağa. Və deyir ki, mən də sizin yaxanızdan tutub sizi saxlayıram ki, oda tərəf getməyəsiniz, lakin siz mənim əlimdən çarpışıb çıxıb oda tərəf can atırsınız. Baxın, Peyğəmbəri sallallahu aleyhi ve sellem ümmətinə qarşı necə hərisdir, necə şəfqətlidir və necə bu hədisdə onu gözəl bir şəkildə ümmətinə olan sevgisini izah eləyir. Və bizlər də öz növbəmizdə daima və ələ xüsusda cümə günü və cümə axşamı ona olan salavatı və salamı çoxaldaq. Allahümmə salli alə Muhammedin və alə əli Muhammed, kəmə salleytə alə İbrahim və alə əli İbrahim, innəkə həmidun məcid, və bərik alə Muhammedin və alə əli Muhammed, kəmə barəktə alə İbrahim və alə əli İbrahim, innəkə həmidun məcid. Bəli, ən gözəl salavat siyağı da məhz budur ki, ona da salat İbrahimiyyə deyilir ki, biz namazlarda oxuduğumuz duadır. Allahım Məhəmmədə, onun ailəsinə salavat və salam göndər, necə ki İbrahimə və onun ailəsinə vermişsən. Allahım Məhəmmədə və onun ailəsinə bərəkət ver, necə ki İbrahimə və onun ailəsinə bərəkət vermişsən və həqiqətən də sən izzət və cəlal sahibisən.